Hansından da var ya? Toplumdan gelenler de. Bəlkə eşidirlər də bu səsimizi, bəlkə eşidirlər ki, bir vicdanınız olsun, bir ayağa qoyun, bir şey bilər deyil. Tahir bəy. Nə qədər sən qoydun? Mehman bəy orada acılıq edir, ölümünə acılıq edir. Biz də ölkədə mübarizə üsulları kifayət qədər məhdudlaşdırdı İlham Əliyev. Ölkədə qanun yoxdur, məhkəmə yoxdur ki, bu qanunsuzluğu aradan qaldıraq. Biz də belə deyək də digər üsullara əl atmağa məcburuq. Bu yerdə mehman üsulundan istifadə etmək ən yerinə düşəndir. Mənlə bərabər burada artıq 6-7 nəfər artıq acılığa qoşulubdur. Tofiq Məmmədov var, artıq o 5 gündə acılıq eləyir, mən 4 gündə acılıq eləyirəm. Su qəbul eləyirik, digərləri isə dünəndən, bugündən qoşulanlar var. Çalışacaq maksimum, mənə gəlir ki, artıq Mehman Hüseynov özü bir fenomen olduğunu təsdiqləmişdir. Mehman Hüseynovun yaratdığı situasiyada bir fenomen situasiyada Azərbaycanda. Azərbaycanda artıq yeni ictimai-siyasi mərhələ yetişibdir. Bu, Mehman Hüseynovla bağlıdır. Artıq dünyada buna bir yana qalmır, etirazını bildirir. Artıq kifayət qədər ciddi etirazlar var. Senator Marko'dan gəlibdir belə bir etiraz. Sərhədsiz reportyorlar təşkilatından gəlib, Avropa Şurasından gəlibdir. Dedi, Marco Rubio'dan gəlibdir, senatordan. Və bundan sonra da davam edəcək bu cür baskılar. Yenə deyim, mübarizəmiz haqq işidir, ədalətli işdir, biz haqlı olduğumuza əminik. Haqsız olan İlham Əliyevdir, onun belə deyək də repressiya aparatıdır. Biz qanunu sivil yoldan ona qarşı dirənirik. Həkim olanlar və işləyənlər artıq bir gün gəlib bizə baş çəkəcəklər, təzyiqimizi yoxlayacaqlar, ümumiyyətlə maraqlanacaqlar. Hələ ki, sərhədində belə kritik bir məqam olan üzvlərimiz yoxdur bu acılıq aksiyası kampaniyasının. İndən belə yavaş-yavaş ola bilər, bu fərdi bir məsələdir. Yəni, acılıq aksiyası kim üçün rahat keçə bilər, kim üçün 3-cü, 4-cü gündə fəsad törədə bilər. Hər bir... Heç bir partiyanın üzvü deyiləm. Mehmanın çəkdiyi videoları internet üzərindən çox izləmişəm. Cavan oğlandı, təşəbbüskardı. Yəni, o da millət üçün, xalq üçün nələrsə düşünürdü. Öz bildiyi kimi hərəkət edirdi. Düşünürəm ki, ona qarşı bu haqsızlıq düzgün bir şey deyil. Yenə də internet üzərindən bu aksiya barədə eşitmişəm. Bilirəm ki, burada acılıq aksiyası keçirilir. Mehmanı dəstəkdən ötürü. Mən də özüm sadəcə heç bir partiyanın üzvü olmadan, sadəcə adi bir vətəndaş kimi, onun bu insanlar üçün elədiklərinin boşa getmədiyini bildirməkdən ötürü. Mən də bugün burada acılıq keçirən, aksiya keçirdən insanlara qoşulmaq qərarına gəldim ki, yəni o tək deyil. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.